Azərbaycanlı milli fəal Murtaza Muradpur mart ayının 5-də rejimin qüvvələri tərəfindən tutuqlandı. Milli fəal Təbrizdə avtobusdaykən Dalaat qüvvələri tərəfindən yaxalandı. Oğuz TV-nin əldə etdiyi məlumata əsasən o hal-hazırda Təbriz zindanında saxlanılır. Xatırladaq ki, Murtaza Muradpur Xordad qiyamının 3-cü il dönümündə Təbrizin Elgölü parkında keçirilən eylemlərdə Fars rejiminin polisləri tərəfindən tutuqlanmış və 6 ay işgəncə olunmuşdu. Sonradan isə qondarma ittihamlarla 2 il həbs cəzasına məhkum edilmişdi. Qeyd edək ki, milli fəal haqsız yerə aldığı hökmü və azadlığı üçün 2016-cı ilin payızında Təbriz zindanında 65 gün acılıq eyləmi keçirmişdi. Ölümlə üz-üzə qalan milli fəalın sağlıq durumu ciddi təhlükədə olduğu üçün anasının etdiyi çağırışdan sonra acılıq aksiyasını durdurmuş və azadlığa çıxmışdı. Güney Azərbaycanda milli fəalların məhkəmələrə çağrılması davam edir. Ərdəbilli milli fəal Əskər Əkbərzadə və Sulduzlu milli fəal Həmid Allahverdi Pur Əhərin İnqilab məhkəməsinə çağrıldılar. Milli fəallara gələn çağırış bəlgəsinə görə onlar Pərvərdin ayının 23-də, yəni aprel ayının 12-sində məhkəmədə olmalıdırlar. Diqqətinizə çatdıraq ki, Əskər Əkbərzadə 2014-cü ildə ana dili günü ilə bağlı Əhər şəhərində tutuqlanan 100 milli fəaldan biridir. Həmid Allahverdi Pur isə 2015-ci il fitilə olayları zamanı Əhərdə tutuqlanmış və bir müddət sonra vəsiqə qarşılığında sərbəst buraxılmışdı. Nəzərinizə çatdıraq ki, son həftələr Molla rejimi Güney Azərbaycanda milli fəalları məhkəmələrə çəkir.